Premier Liga'nın 24. turu çərçivəsində Xəzər Lənkəran ilin ilk ev qələbəsi ümidi ilə Interə qarşı doğma meydanda maça çıxır. Hazırda Lənkəranda az sayda olsa da qonaq azarkeşlər də var. Inter futbolçuları Baçan Çıxadacı və Abdullah Abacıyev mərkəzdən oyuna başladı və qarşılaşmaya start verildi. Elias Ribeiro, Sadio Tonkara. Hücum xəttində isə təkcə Junior Nildo var. İndi Xəzər Lənkəranın İlk imkanı Elnur Abdullayevin zərbəsi. Top qapı dirəyinin yanından keçdi. İkinci dəqiqədə Xəzər Lənkəran kapitanından oyunda ilk təhlükəli vəziyyət. İndi isə artıq top sol cinahdadır. Slavikin ötürməsi top Elyasa çatdı. Elyas 4 nəfərin əhatəsindən çıxdı. Abdullayevdən daha bir zərbə. Bu dəfə sol dirəyə doğru ünvanlanan zərbə. Qapısı. Zərbə Asif Məmmədovdan çox rahat keçdi iki futbolçunu. Nildo dərhal oynamaq lazımdır. Topu çox saxlamaq olmaz. Vanderson ötürməsi Elyasa doğru. Sadio. Sadio Tonkara hər şeyi yaxşı elədi. İndi komandalar ona görə komandalar daha çox çalışır ki taktiki oyunun taktiki şəklini pozmasın. İndi burada gəlin baxaq nə baş verdi. Slavik Alxasovla rəqib oyunçusunun mübarizəsi. Zərbəsi Orxan götürəcəkdi bu topu, amma Inter hesabı açdı nəticədə. Baş hakim burada kovudluq qeydə almadı. Elias Ribeiro və Wanderson Scarduelli fitsəsləndi. Elias Lomaya bu topu çıxardı. Daha bir ötürmə. Thiago və Nildo yüksəlsələr də topa heç bir zərbə vura bilmədi. Gligorov topu itirmək olmaz burada. Gligorov, Elias yaxşı ötürmə. Nildo zərbə. Thiago gol. 1-1. Bravo Xəzər Lənkəran. Bravo. Bu qola görə və bu qola qədər olan hücumlara görə, bu qola qədər olan basqıya görə. İndi psixoloji üstünlük. O da komandamızın xeyrinədir. İndi yaxşı ötürmə burada Sadio doğru. Sadio dərhal etdi ötürməsini. Slavik Alxasov. Abdullayev. Ötürmə Nildo doğru. Yüksəldi topa Junior Nildo. Amma alınmadı zərbəsi. Qolda Nildo onda iştirakı oldu. Bu arada ilk hissə sona çatdı. Nildo və Elnur Abdullayevin də mərkəzdə başlayırlar. İkinci tayma. Amma heç bir komandanın heyətində əvəzləmə olmadı. Buraxılır irəli Salıqvacın. Ümumiyyətlə Interin cinah müdafiəçiləri hələ ki o qədər də hücuma qoşulmur. İndi bir toxunuşlu ötürmə Çıxadacıya doğru. Bax, bu yenə də təhlükə. Yenidən Alxasov. Anderson. Nəhayət ki açma edildi cərimə meydançasına. Nildo topu saxladı. Hələ ki top Nildo'dadır. Elias zərbəsi. Lomaya topu tutur. Daha bir uzun dalğası Xəzər Lənkərandan. Elias yaxınlaşır topa. Dərhal başladı Xəzər Lənkəran. Bütün komanda artıq demək olar ki buradadır. Turacalov çox yaxşı dribling. Ötürmə. Thiago burada dubl edə bilərdi. Çox yaxın oldu qola. Ötürmə. Thiago daha bir imkan. Özü də bilmirdi ki top onun önündədir. Ayvanda isə bir qədər gec oldu. Daha bir ötürmə Turacalovdan. Alvaro Silva. Wanderson zərbəsi. Top yol üstündə olan Nildo idi və ofsayd. Vaqifdən ötürmə Əmircanova doğru. Blajevski ona nəzarət edir. Orxan Sadıqlı çıxışda səhvə olurdu zərbə.
Diego, bravo. Vaqif Cavadov topun qarşısında. Onun zərbəsi top qapının üstünə keçdi və bu da yəqin ki oyunun başa çatması deməkdir. Bəli, Xəzər Lənkəran hələ ki evdə qalib gələ bilmir 2014-cü ildə, amma bu sözsüz ki yaxşı oyun idi komandanın ifasında. Təəssüf ki qələbə qazana bilmədi. Xəzər Lənkəran 1, Inter 1.